saatlarda bir neçə erməni diversantlarının Ağdama daxil olması ilə bağlı məlumat yayılır. Kanal 13 xəbər verir ki, yayılan məlumatla bağlı korrekt.at saytına açıqlama verən Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Leytinant Anar Eyvazov bildirib ki, erməni diversantlarının Ağdama daxil olması ilə bağlı heç bir məlumat yoxdur. Qeyd edək ki, məlumat yayıldıqdan sonra Ağdam səmasında 2 ədəd qırıcı təyyarə də görünür.